Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə, daxil olmuş məlumat əsasında Baş Narkotiklərlə Mübarizə İdarəsinin tabiçiliyində olan Qərb regional şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olmaqda şübhəli bilinən Şəki şəhər sakini Pərviz Salamov, Mingəçevir şəhər sakini Feyruz Paşayev və Göyçay rayon sakini Emil Eyyubov saxlanılıb. Şəxsi axtarış zamanı Pərviz Salamovun üzərindən çəkisi 17,481 gram olan narkotik maddə heroin aşkar edilərək götürülüb. Davam etdirilən istintaq əməliyyat tədbirləri nəticəsində Feyruz Paşayevin idarə etdiyi Kiorio markalı avtomobildən 1 kilogram 85 gram heroin və 5 kilogram 600 gram çəkidən narkotik vasitə olan qurudulmuş marihuana aşkar edilərək götürülüb. Araşdırmalar zamanı məlum olub ki, Şəki şəhər sakini Pərviz Salamov hələlik kimliyi istintaqə məlum olmayan İran İslam Respublikasının vətəndaşı ilə əlaqəyə girərək ondan narkotik maddə sifariş etmiş. Daha sonra dostu Feyruz Paşayevdən Emil Eyyubovun məxsus avtomobillə Gəncə şəhərinə gələrək həmin narkotik maddəni götürməyi tapşırmışdır. Şöbə əməkdaşlarının keçirdikləri daha bir uğurlu əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olmaqda şübhəli bilinən Abşeron rayon sakini Rais İbrahimov Hacqabur rayon ərazisində saxlanılıb. Onun əlindəki selofan torbaya baxış keçirilən zaman 5 ədəd polietilen bükümlərdə ümumi çəkisi 4 kilogram 175 gram olan narkotik vasitə tiryək aşkar edilərək götürülüb. Hər iki fakt üzrə cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir.